bayram ərəfəsidir. Hər birinizin bayramını təbrik eləyirəm. Vəfa Əli Seyran qızı Zeynalova 4 oktyabr 1975-ci ildə Bakı şəhərində anadan olub. Heç vaxt aktrisalıq həvəsi olmayıb. Uşaqlıq illərindən idmanla məşğul olub. Hətta idman universitetində təhsil alıb. Ancaq sonradan təhsilini yarımçıq qoyaraq Xarici Dillər Universitetində təhsil almağa başlayıb. İspan dilinə xüsusi marağı olsa da 20 balı çatmadığına görə jurnalistika fakültəsinə düşüb. Ancaq bu sahəyə həvəsi olmadığından rəfiqəsi ona sənədlərini Mədəniyyət və İncəsənət Universitetinə verməyi məsləhət görür. İmtahanın sonuncu günü sənədlərini qabiliyyət imtahanına verən Vəfa, imtahana hazır olmasa da qabiliyyət imtahanından keçərək Şəfiqə Məmmədovanın kursuna, musiqili dram aktyorluğuna daxil olur. Aktrisa özü bu haqda müsahibələrinin birində deyir. Bir dəfə dəhlizdə Həsən Turabovla toqquşmuşdum. Sonra məni görəndə kimin tələbəsi olduğumu soruşanda Şəfiqə xanımın tələbəsiyəm dedim. Mənə yaxşı deməyi çox qorxutmuşdu. Bu hadisədən sonra Şəfiqə xanım sinifə girib mənə dedi ki, güya mən onun sinifində oxumaq istəməmişəm və bu barədə Həsən Turabova demişəm. Mən də belə olmadığını bildirdim. Buna baxmayaraq, Şəfiqə xanım məni Həsən Turabovun sinifinə keçirdi. Bunu Şəfiqə xanımdan Həsən müəllim istəmişdi. Ardınca Həsən müəllim məni teatrda işləməyə dəvət elədi. Həmin dövrlərdə Pantomima teatrında da çalışırdım. Bir müddətdən sonra Akademik Milli Dram Teatrında ştata götürüldüm. Bugünə kimi də həmin teatrda fəaliyyət göstərirəm. O, birinci kursda oxuyan zaman Nurəddin Mehdixanlının təklifi ilə Rəşad Nuri Güntəkinin Dodaqdan Qəlbə romanının motivləri əsasında çəkilən Taliyin Qisməti filmində çəkilir. Filmin rejissoru Lütfi Məmmədbəyov bir dəfə Vəfanın ağlamalı olduğu səhnənin alınmadığını görəndə əsəbləşir və ona deyir: "Səni burdan elə qovaram. Bir də geri qayıda bilməzsən. Paltarını dəyiş, çıx get. Bir də bura qayıtma." Bu sözlərdən bərk tutulan Vəfa uşaq kimi ağlamağa başlayır. O qapıdan çıxıb getmək istəyəndə Lütfi müəllim ona deyir ki, "İndi qayıt və təzədən əlini dəyiş. Mənə lazım idi ki, sən ağlayasan." Məlum olur ki, onun əsəbləşməsi və dediyi ağır sözlər filmin ağlama səhnəsinin təbii alınması üçün imiş. Aktrisanın yaxşı səs tembri, diksiyası olduğundan ona bir çox kanallardan aparıcılıq təklifi də gəlib. O, bir müddət Aynes telekanalında aparıcı olaraq özünü sınayıb. Aktrisa Samir adlı şəxslə ailə qurub. Onların bu evlilikdən Səbinə və Lalə adlı qızları doğulub. Səbinə bir müddət modeliklə məşğul olub. Daha sonra isə Dillər Universitetində təhsil alıb. Lalə isə İqtisadiyyat Universitetində təhsil alıb. Səbinə 2021-ci ilin iyul ayında Kamran adlı şəxslə ailə həyatı qurub. Aktrisa haqqında ən çox yayılan şayələrdən biri onun 3 dəfə ailəli olması haqqında olub. Lakin o fikirləri təkzib edərək deyir: "Qaynanam istəmirdi aktrisa olum. Amma həyat yoldaşım dedi ki, aktrisa olacaqsan. Həyat yoldaşımdan bir il sırf dost olmuşuq. Qonşuyduq. Sonradan yəqin ki, onun hansısa hissləri oldu və mənə evlənmək təklif elədi. Bir ilə qədər fikirləşdim, sonra qərar verdim. Mənim sənətimi ailəm ilk gündən qəbul edib, dəstək olub. Deyirlər güya mən 3-cü, 5-ci dəfə ərə getmişəm, boşanmışam. Bircə dəfə ailə qurmuşam və xoşbəxtəm. Yoldaşım haqqında zəng edib nələrsə deyənlər də olub. Hətta toyda yoldaşımla birgə olan zaman ona zəng edib deyiblər ki, Vəfa bilirsən idi kimin yanındadır. O da gülərək dəstəyə asıb. Əsas odur ki, ailədə inam olsun." 2019-cu ilin dekabr ayında aktrisanın qardaşı Gül Hüseyin gənc yaşında xərçəng xəstəliyindən vəfat edib. Milli Onkologiya mərkəzindəyəm. Heç kəsin yolu bura düşməsin deyirəm. Amma düşəndə də yaxşı ki, bizim həkimlərimiz var. Vəfa Zeynalova 2011-ci ildə rejissor Yavər Rızayevin ekranlaşdırdığı İlahi Məxluq filmində Nurəddin Mehdixanlı ilə birgə çəkildiyi erotik səhniyə görə təzyiqlərə məruz qalıb. Vəfa Zeynalova da mətbuata verdiyi açıqlamada həmin kadrlarda qəbahətli bir şey olmadığını bildirib. Hətta əsəbləşib, "Çəkilmişəm, əcəb eləmişəm" deyib.